Axşamınız xeyir olsun, hörmətli ibtidai sinif şagirdləri, onların müəllimləri və valideynləri. 28-29 oktyabr tarixində keçirilən Karyera Psixologiya Mərkəzinin isim layihəsi çərçivəsində mərkəzləşmiş imtahanların nəticələrini açıqlayırıq hal-hazırda canlı yayımda. Oktyabr ayı ərzində müxtəlif tarixlərdə, müxtəlif bölgələrdə imtahanlarımız keçirilib. Onların nəticələri açıqlanıb. İndi isə son olaraq, oktyabr ayı üçün son olaraq, 28-29 oktyabr tarixlərində bölgələrimizdə keçirilən imtahan nəticələrini açıqlayırıq və həmişə olduğu kimi səviyyələr üzrə Y, D, C, B, A üzrə nəticələri açıqlayacaq. Ən sonda litsey nəticələrini açıqlayacaq və litsey səviyyələrini açıqlayanda isə təkcə, deməli, təkcə 28-29 oktyabr deyil, bütün ay ərzində keçirilən imtahanlar nəticəsində litsey səviyyəsinə düşən şagirdlərin hamısını sizə təqdim edəcəyik və eyni zamanda biləcəyik ki, hansı şagirdimiz və ya şagirdlərimiz ayın ən yaxşısı adına layiq görülüb. Çalışacaq ki, onu canlı yayımda efirə qoşaq, sizlərə tanıdaq, təqdim eləyək ki, kimdir oktyabr ayının Respublika üzrə ən yaxşı şagirdi. Nəticələrə keçməzdən öncə qeyd eləmək istəyirəm, metodika haqda məlumat vermək istəyirəm. Bu bir Karyera və Psixologiya Mərkəzinin bir layihəsidir. Layihənin adı İSİM'dir. İSİM layihəsi 2 ildir pilot olaraq icra olunur. Və artıq bu ildən bütün bölgələrimiz də bu layihədən yararlanırlar. Ekranlarınızda siz hədəf kürsüsünü görürsünüz. Deməli, bu hədəf kürsüsü 6 pillədən ibarətdir. Biz bu kürsünün real fiziki formasını da hazırlamışıq. Bakıda və Sumqayıtda bu hədəf kürsüsü var və şagirdlər deməli, öz nəticələrinə əsasən həmin bu pillələrdə qərarlaşırlar və şəkil çəkdirirlər, bizim layihənin bazasında qalır. Çalışacaq ki, partnyorlarımız vasitəsilə biz bu deməli, hədəf kürsünü bir çox bölgələrdə də gətirək, yerləşdirək və şagirdlərimiz nəticələrini əsasən həmin o pilləyə çıxsınlar və şəkil çəkdirsinlər. Demək, 6 pilləmiz var, Y, D, C, B, B, A və litsey və şagirdlərimiz imtahan verirlər 50 sualdan ibarət, 15 Azərbaycan dili, 15 riyaziyyat, 10 həyat bilgisi və 10 məntiq. Və toplam 50 sual nəticəsində müəyyən bal toplayırlar. Bala əsasən bu 6 pillədən birində qərarlaşırlar. Bu keçid balları ümumi deməli, göstərilən nəticələr əsasən formalaşır. Hər dəfə bu biraz dəyişə bilər. Şagirdlərin ümumi nəticəsinə əsasən keçid balları müəyyənləşir ki, hansı pillənin keçid balı neçədir. Və ekrana da gətirmək istəyirəm. Kimlər ayın ən yaxşı şagirdi adını qazanırlar? Hər sinif üzrə litsey səviyyəsində ən yüksək bal toplayan şagird və ya şagirdlər, yəni litsey səviyyəsinə müəyyən keçid var. O keçidə keçən bütün şagirdlərimiz litsey səviyyəsinə düşürlər, amma litsey səviyyəsinin özündə də daha yüksək balı kim toplayırsa, yəni ən yüksək balı kim toplayırsa, həmin şagird və ya bir neçə şagirdsə şagirdlər ayın ən yaxşı şagirdi adını qazanırlar. Həmsinin bizim inkişaf edən şagird adımız var layihədə. Bu ad aynən yaxşı şagirdindən də üstün bir addır. Olduğu pillədən bir pillə yuxarı qalxan şagird inkişaf edən şagird adını qazanır və canlı yayında şəkilini paylaşaraq onu biz təbrik edirik. Fərqi yoxdur hansı pillədədir. Yəni bu ən aşağı pillə olan Y də ola bilər, D də ola bilər, C də ola bilər, B də ola bilər, A də ola bilər. Əgər növbəti imtahanda bir pillə yüksəyə qalxarsa, o zaman inkişaf edən şagird adını qazanır və canlı yayımda biz onu təbrik edirik. Və eyni zamanda bizim
ilin şagirdləri deməli bir yarışmamız da var. Bunu da nəzərinizə çatdırım. Kimlərdir? Kimlər ilin şagirdi ola bilər? Yəni burada hər bir şagird bu adı qazana bilər. Yəni hər ay topladığınız ballar üst üstə gəlir. Bundan başqa əgər siz ayın şagirdi seçilərsiniz, əlavə 5 bal alırsınız. Və ya inkişaf edən şagird adını qazanarsınızsa 10 bal alırsınız. Yəni deyək ki, bir şagird litsey səviyyəsindədirsə, o əlavə həm də ayla yaxşısı olursa əlavə 5 bal qazanır, amma bir şagird məsələn hətta yedədirsə, dedədirsə, bir pillə yüksəyə qalxırsa, o inkişaf edən şagird kimi 10 bal alır və sonda bu ballar tədris ilinin sonunda üst-üstə gəlir. Şagird həm rayon şəhər üzrə ən yaxşı şagird müəyyənləşir hər sinif üzrə. İlin şagirdi, onu biz təltif eləyəcəyik rayonda. Həmçinin də respublika üzrə ən yüksək balı toplayan şagirdlər də biz dəvət eləyəcəyik və respublika üzrə ilin şagirdləri müəyyənləşəcək. Çox maraqlı yarışmamız var, çalışın. Siz də bu layihədə aktiv şəkildə iştirak edin. Bundan başqa onu da qeyd edeyim ki, qısaca şagirdlərin nəticələrinə əsasən tədrisinin sonunda ilin müəllimləri də seçiləcək. İlin müəllimləri şagirdlərin nəticələrinə əsasən formalaşır və onlara bal verilir şagirdlərinə görə. Əgər şagird ümumiyyətlə sadəcə iştirak eləyibsə, tutaq ki, deyək, neçə şagird iştirak eləyibsə, hər şagirdə görə müəllimə bir bal verilir və əgər hər hansı şagird inkişaf eləyibsə, hər inkişaf edən şagirdə görə 10 bal, ayın yaxşı şagird, ayın ən yaxşı şagirdə seçilən şagirdə görə isə müəllimə əlavə 5 bal verilir və beləcə bütün ballar toplanır, respublika üzrə ilin müəllimləri müəyyənləşir və həmçində rayon, şəhər üzrə ən yaxşı müəllimlər, ilin müəllimləri formalaşır bu reytingə əsasən. Və beləcə layihəmizin çox maraqlı bir istiqaməti var və bu istiqamət ona hesablanıb ki, şagirdlərimizin hədəfləri olsun və onlar dərslərə daha yaxşı köklənsinlər. Beləliklə, istəyərdim ki, artıq 4-cü siniflər nəticələrini açıqlama başlayaq. Y səviyyəsindən başlayırıq, qeyd olunduğu kimi. Bizim deməli, ən aşağı pilləmiz Y-dir. Y-dən başlayacaq, üzü yuxarı, bütün nəticələr açıqlayacaq. Sonda isə litsey səviyyəsini da olan bütün şagirdləri tanıyacaqsınız. Həmçinin ayın ən yaxşı şagirdini tanıyacaqsınız. Maraqlıdır, görə ayın ən yaxşı şagirdi kimdir? Çalışacaq onu canlı yayıma qoşaq. Hamı tanısın ki, 4-cü siniflər arasında Respublika üzrə oktyabr ayının ən yaxşı şagirdi kimdir? Bunu da bərabər şəkildə görəcəyik. Demək, 4-cü siniflər Y səviyyəsi. Demək, bu bilməyənlər üstündə xatırladım. Ümumən baxaq. Region qeyd olunub. Region və şagird. Kimdir şagird? O, ad soyad atadır. Bəziləri qeydiyyatdan düzgün keçmədiyi üçün atadlar qeyd olmuyor, amma onlar da mütləq qeydiyyatdan keçsinlər. Sarı sütunda bizim yekun balımız göstərilir. Sonra isə ayrı-ayrı fənlər üzrə nəticələr əks olunur. Azərbaycan dili, riyaziyyat, həyat bilgisi və məntiq üzrə. Görürsünüz, sütunlar növbə ilə gəlir. Sarı sütundan sonra, yəni yekun baldan sonra Azərbaycan dili, riyaziyyat, həyat bilgisi və məntiq üzrə nəticələr qeyd olunur. Bu isə ümumilikdə hamısı Y səviyyəsindədir. Səviyyə-səviyyə açıqlayırıq. Və bu canlı yayım qalacaq. Sonra siz rahat şəkildə yenidən baxıb təhlillərinizi apara bilərsiniz. Aşağıdan yuxarıya doğru başlayırıq həmişə. Deməli, qeyd edeyim ki, əgər görüntü keyfiyyəti, bax, kimdə aydın görsənmirsə, bunu artıq biz təcrübəmizdən bilirik, görüntü keyfiyyətini qaldırmalıdır. Əgər kimsə bizi hal-hazırda canlı yayımda telefondan izləyirsə, telefonun sağ yuxarı küncündə olur, adətən belə dairəvi bir işarədir, parametrlər işarəsi. Ora daxil olursunuz və orada görüntü keyfiyyəti
hissəsini vurursunuz və orada yüksək təsvir keyfiyyətinə çevirin ki, daha yaxşı ekranı görə bilərsiniz. Əgər televizorlardan baxırsınızsa, orada parametrlər bölməsinə girib 720 piksel eləyin ki, çox aydın, rahat görəsiniz. Oldu mu? Və beləcə biz aşağıdan yuxarıya təqdim eləyək bizim şagirdlərimizi. Göygöldən Süleymanov Muradxan İlhamoğlu 7 bal, Göygöldən Abdullayeva xanım Malik qızı 9 bal, Göygöldən Qarayev Cahid Azəroğlu 12 bal, Göygöldən Hüseynova Fatimə Fədail qızı 12 bal, Göygöldən Əliyeva Dəniz Elzad qızı 12 bal, Şəkidən Tağıyev Anar Elmanoğlu 14 bal, Qubadan Səfərov Rəfail Buğdayoğlu 14 bal, Göygöldən Hüseynova Zəhra İlqar qızı 14 bal, Şirvandan Vəlizadə Elnur Bəhruzoğlu 15 bal, Göygöldən Məmmədova Cünay Xıdır qızı 15 bal, Göygöldən Mamedova Aylin Heydər qızı 15 bal, Göygöldən Bayramov Nicat Raminoğlu 15 bal, biraz da qalxaq. Lənkərandan Zeynalzadə Yusif Şahinoğlu 17 bal, Şirvandan Qocayev Ramal Elşanoğlu 18 bal, Şəmkirdən Musalı Tunar 19 bal və Göygöldən Rəhimov Cavid Elnuroğlu 19 bal. Bunlar Y səviyyəsində olan şagirdlərimizdir. Fənlər üzrə nəticələri də görürsünüz. Mən hər bir bu şagirdə hər birinə xitab eləmək istəyirəm. Dəyərli şagirdlər. Qətiyyən ruhdan düşməyin. Birdən fikirləşərsiniz ki, sizin nəticəniz zəifdir. Narahat olmayın. Fərq etməz. 7 bal toplamışsınız, 9 bal və yaxud da ki, 19 bal. Siz uğra və təbrik olunmağa əslində çox yaxınsınız. Baxın. Əgər gələn ay cəmi bircə pillə, demirəm litsey, A, B, demirəm. Sadəcə bir pillə yüksəlsəniz, D-yə qalxsanız, gələn ay D-yə qalxsanız, biz inkişaf edən şagird kimi sizi canlı yayımda şəkilinizi paylaşıb təbrik edəcəyik. Görürsünüz uğur necə yaxındır. Çünki bizim layihənin metodikası bunun üzərində qurulub. Kiçik hədəflər qoymaq qarşıya. Ona görə də hazırlaşırsınız, bir balaca hazırlaşırsınız, gələn ay D səviyyəsində yüksəlirsiniz və biz də sizi canlı yayında şəklinizi paylaşırıq. Əlavə də 10 bal veririk sizə ilin şagirdi adı uğrunda. 10 bal veririk inkişaf etdiyinizə görə. Görürsünüz, ona görə də hazırlaşın gələn ay sizi biz D-də gözləyirik. İndi isə keçək hal-hazırda D səviyyəsində olan şagirdlərimizə. Yenə aşağıdan yuxarıya doğru başlayırıq təqdimata. Göygöldən Fərzəyev Uğur Vüsaloğlu 21 bal, Qubadan Mirzəyev Neyman Elşad oğlu 22 bal, Göygöldən Verdiyeva Mailə Rizvan qızı 22 bal, Şirvandan Sadıqlı Tunar Muxtar oğlu 23 bal. Yavaş-yavaş qalxır görürsünüz. Məsələn, görürsünüz, adi bir şey deyim sizə. İndi ballar yavaş-yavaş yuxarı qalxacaq. D-dəyik hal-hazırda. Məsələn, 21 balla D səviyyəsinə düşüb bir şagirdimiz. Düzdür mü? Məsələn, burada isə litseydə 19 balla Y səviyyəsinə kimsə düşüb. Və yaxud da ki, 15 balla var, 14, 12. Görürsünüz, bir balaca artırıb, məsələn, 21 bal toplasanız, avtomatik olursunuz D. Məsələn, ola bilər gələn keçid dəyişsin. Amma, məsələn, D görsünüz yaxındır. Və siz D olsanız, İnkişaf edən şagird kimi təbrik olunacaqsınız. Çox yaxındır. Hədəf, uğur çox yaxındır əziz şagirdlər. Biraz da qalxaq D-də. D-də 23 ballarımızı təqdim eləyək, davam eləyir. Şəmkirdən Ramazanova Mehriban 23 bal. Şəmkirdən Qarayeva Zeynəb Naib qızı 23 bal. Lənkərandan Əskərov Emil Samid oğlu 23 bal. Şirvandan Ağayeva Nərminə Eytibar qızı 24 bal. Qubadan Qayıbova Elnarə Şəhriyar qızı 24 bal.
Qubadan Əzizova Nəzrin Tamirlan qızı 25 bal, Lənkərandan Talıbova Xədicə Ramin qızı 25 bal, Göygöldən Mikailzadə Zəhra Şaiq qızı 25 bal. Biraz da qalxaq, ballarımız yüksəlir yavaş-yavaş. Artıq 26 bal toplamış şagirdlərimizə keçirik. Qubadan Məmmədova Melisa Mehman qızı 26 bal. Qubadan İskəndərli Ərzuman Sərvətoğlu 26 bal. Göygöldən Məmmədova Nərmin İnqilab qızı 26 bal. Və Şəmkirdən Alırzayeva Firuzə 27 bal. Qubadan Zülfiqarlı Zərifə Məhəmməd qızı 27 bal toplayıblar və D səviyyəsində qərarlaşıblar. Yekun baldan sonra da Azərbaycan dili, riyaziyyat, həyat bilgisi və məntiq nəticələrini görürsünüz. Bu şagirdlərimiz, bu D-də olan bütün şagirdlərimiz müəyyən artıq nəticə əldə ediblər. Nədir o nəticəmiz? Onlar Y səviyyəsini keçiblər. Y səviyyəsini keçiblər və hal-hazırda D-də qərarlaşıblar. Əgər onlar gələn ay C-yə qalxsalar, inkişaf edən şagird kimi biz onların canlı yayında şəkilini paylaşıb təbrik edəcəyik. Onlar inkişaf edən şagird adını qazanacaqlar layihədə və ilin şagirdi adı uğrunda da əlavə 10 bal qazanacaqlar. Yəni hər bir şagird ilin şagirdi seçilə bilər. Bunu unutmayın. Və hər ay topladığınız ballar üst-üstə gələcək. Əlavə də ayın şagirdi seçilsəniz 5 bal, inkişaf edən şagirdi seçilsəniz əlavə 10 bal qazanacaqsınız. Beləliklə, hal-hazırda D-də olanları gördünüz. Gəlin görək, kimlər hal-hazırda C-dədirlər. C səviyyəsi. Keçirik C səviyyəsinə. Şəmkirdən Həsənli Cahangir 28 bal toplayıb. Yenə 28 bal toplayan şagirdlərimiz var. Qubadandır hər üç şagirdimiz. 28 bal toplayıb. 28 balları təqdim edək. Qubadan Məmmədova Yasəmən Bəhmən qızı. Qubadan Məhsimova Yağmur Mətləb qızı və yenə Qubadan Bayramova Göncə Elçin qızı 28 bal toplayıblar və C səviyyəsində qərarlaşıblar. C səviyyəsində qərarlaşan şagirdlərimizin də təbii ki, onların da uğuru biraz da artır. Çünki onlar da iki səviyyəni geridə qoymuş olurlar Y və D səviyyələrin, hal-hazırda C-dədirlər. Qarşıda 3 pillələri qalıb sadəcə. Davam edirik. Keçək biraz da yüksək bal toplayanlara 29 ballı şagirdlərimizi təqdim edək. Şəmkirdən Bayramlı Nigar, Şəkidən Baxşəliyev Cəlil Cənnətoğlu və Qubadan Babayeva Aylin Elvin qızı 29 bal toplayıblar bu üç şagirdimiz. C səviyyəsindədirlər. Biraz da qalxaq, ballarımız yüksəlir. 31 bal toplamış 3 şagirdimiz var. Şəmkirdən Tağzadə Emil İlqaroğlu 31 bal. Samuxdan Məmmədova Xədicə Muraz qızı 31 bal. Qubadan Öfsətzadə Nihan Nurlanoğlu 31 bal toplayıblar. C səviyyəsindədirlər. Onlar da Y və D səviyyələrini aşıblar. 32 bal toplayan şagirdlərimizi tanıyaq. 32 bal. Qubadan Rüstəmova Mətanət Güloğlan qızı, Qubadan Rüstəmov Ramal Mərahimoğlu, Qubadan Məmmədov Kamran Yalçınoğlu, Qubadan İskəndərov Rəşad Təravvətoğlu və Qubadan Dünyamalıyev Rahim Eltacoğlu hər biri 32 bal toplayıblar. Biraz da yüksək balımız gəlir. 34 bal. 33 balımız yoxdur. Birbaşa 34 bal toplamış şagirdlərimiz var. Şəmkirdən Məmmədli İslam 34 bal. Şəmkirdən İsmailzadə Mədinə Rahib qızı 34 bal. Şəmkirdən Həsənov Akif Elvinoğlu 34 bal. Lənkərandan Seyfullazadə Məhəmməd Talihoğlu 34 bal toplayıblar. Afərin ki, səviyyəni aşmışsınız. Balımız biraz da qalxır, yavaş-yavaş. 35 bala keçirik artıq. Şəmkirdən Qarazadə Ömər 35 bal, Şəmkirdən Əmir Aslanov Ziya
Şamiloğlu 35 bal və Şəkidən Yusifova Fatimə Röyal qızı 35 bal toplayıblar. Qalxırıq və 36 bal toplayanları da təqdim eləyək. Şirvandan Vəlizadə Lumu Sahil qızı 36 bal, Şəmkirdən Cavadlı Aylin 36 bal və Qubadan Mustafayev Elnur Zauroğlu 36 bal toplayıblar və C səviyyəsində qərarlaşıblar. Sarı sütundan sonra da Azərbaycan dili riyaziyyat həyat bilgisi və məntiq nəticələrimiz təqdim olunur. Bu şagirdlərimiz iki səviyyəni geridə qoyublar qeyd etdiyimiz kimi. Y və D hal-hazırda C-dədirlər. Növbədə hədəf B-dir. Əgər B-yə qalxsanız, biz sizi inkişaf edən şagird kimi canlı yayımda təbrik edəcəyik. Bəs görək B-də kimlər var və bir daha xatırladım, çox maraqlıdır. B səviyyəsini açıqlayırıq. Sonra A, sonra artıq liseyi isə təkcə 28-29 deyil, bütün ay boyu liseydə olan bütün şagirdləri təqdim edəcək və onların arasından ayın ən yaxşı şagirdi və ya şagirdləri seçiləcək. Kim olacaq, kimdən olacaq, onu siz görəcəksiniz və çalışacaq canlı efirə qoşaq və hamı tanısın, görək kimdir. Respublikada 4-cü sinifə arasında oktyabrın ən yaxşısı. Keçirik B səviyyəsinə. B səviyyəsi aşağıdan təqdim edirik. Qubadan Osmanlı Büsat Heybatoğlu 37 bal toplayıb. 37 bal Qubadan. Qalxırıq yavaş-yavaş. Qubadan İbadzadə Cəsur Sevinlikoğlu 37 bal B səviyyəsi. Qalxdı balımız. Şəmkirdən Qasımova Gülay 38 bal. Şəmkirdən Qocayev Hüseyin 39 bal. Qubadan Qasımova Leyla Ayasxan qızı 39 bal. Biraz da qalxırıq. Oo, balımız qalxdı. Şirvandan Məmmədzadə Günay Fərid qızı 41 bal. Afərin. Şəmkirdən Kərimli Dəniz 41 bal. Və Lənkərandan Hüseynli Ayxan Fəridoğlu 41 bal. Və B səviyyəsi. Bütün B səviyyəsində olan şagirdlərimizi təbrik edirəm. Onlar 3 səviyyəni geridə qoyublar. 3 səviyyəni, 3 səviyyə, Y, D, C səviyyələrini geridə qoyublar. Hal-hazırda B-dədirlər. Hədəf A-dır. Cəm 2 pillə qaldı. Aya qalxacaqsınız, sonra liseyə. Aya qalxan kimi, inkişaf edən şagird kimi avtomatik biz sizi canlı yayımda şəkilinizi paylaşıb təbrik eləyəcəyik. Öncə İndən sonra anı açıqlayırıq. A səviyyəsi. A. Və sonra liseyi. Respublikanın ən yaxşısı müəyyənləşir bugün. 4-cü sinirlər arasında çalışacaq canlı yayımı qoşaq. Görək kim olacaq? Ayın ən yaxşı şagirdi. Və 4-cü sinirlər A səviyyəsinə keçirik. 4 şagirdimiz var. 28-29 oktyabr tarixlərində olan imtihan nəticəsində. 4 şagirdimiz A-da qərarlaşıb. Şəmkirdən Əliyeva Adilə 44 bal. Afərin Adilə. Şəkidən Qədirova Aylin Ramil qızı 45 bal. Afərin Aylin. Lənkərandan Quliyev Kənan Şahidoğlu 45 bal. Afərin Kənan. Və Lənkərandan Heydərov Murad Xəqani oğlu, o da 45 bal. A səviyyəsi, bütün bu 4 şagirdimizi təbrik edirəm. Hal olsun deyirəm hər birinizə, müəllimlərinizə də afərin, valideynləriniz də sağ olsunlar ki, sizə belə dəstək olublar.
A səviyyəsi çox yaxşı nəticədir. 50 baldan toplanmış ballardır bunlar. Siz hal-hazırda adasınız. Cəmi bir pillə qalıb, bir az. Görün nə qədər yol gəlmişsiniz. Y, D, C, B. Adasınız cəmi bir pillə. Litsey. Gəlin lan litsey. Qalxacaqsınız. İnkişaf edən şagird kimi təbrik olunacaqsınız. Hətta ola bilər ki, ayın ən yaxşı şagird olasınız. Və maraqlı an gəldi, çatdı. 4-cü siniflər arasında litsey şagirdləri və 4-cü siniflər arasında ayın ən yaxşı şagirdi respublika üzrə. Kim olacaq? Kim olacaq? Kim olacaq? İki şagirdimiz var cəmi litseydə. İki şagirdimiz. Biri Sumqayıtdan Hüseynli Fidan Kamil qızıdır. 47 bal toplayıb litsey səviyyəsinə qərarlaşıb. Afərin Fidan, hal olsun deyirik. Yeri gəlmişkən Fidan, səhv etmirəmsə Sumqayıt üzrə ən yaxşı, aynən yaxşı şagirdi seçilib Sumqayıt üzrə. İndi baxaq görək digər iştirakçımız kimdir. O da 47 bal toplasa həm Fidan, həm də həmin şagird Respublika üzrə oktyabrla yaxşı olacaq. Amma digər şagird 47-dən yuxarı toplasa məhz o olacaq. Respublika üzrə ayın ən yaxşı şagirdi. Bir şagirdimiz qalıb və gəlin onu da tanıyaq. Kimdir o? O, Respublika üzrə ayın ən yaxşı şagirdi adını qazanan Şəkidən Rəhimov Ömər Şakir oğludur. 49 balla ayın ən yaxşı şagirdi adını qazanır bütün Respublika üzrə 4-cü siniflər arasında. Hal olsun, afərin, oktyabrın ən yaxşı şagirdi Rəhimov Ömər Şakirov. Hal olsun, Ömər. Müəllimin kimdirsə, onu təbrik edirik, hal olsun deyirik. Valideynlərinə təşəkkür edirik və qoşaq biz, çalışaq Öməri canlı yayıma qoşaq. Öməri hamı tanısın. Görək, Ömər balamız kimdir? Necə olub ki, belə yüksək bal toplayıb biz böyük maraqla Öməri canlı yayında görmək istəyirik. Onun fikirlərini almaq istəyirik. Bizim koordinatorlarımız linki versinlər, Ömərin valideynlərinə göndərsinlər ki, qoşulsun canlı yayıma. Həm onu bütün respublika tanısın, görə kimdir. Həm də bir fikirlərini alaq, görə necə oldu ki, bu nəticəni əldə edib. Ürək sözlərini desin. Və beləcə digər şagirdlərimizə də bir stimul olsun, örnək olsun. Çalışaq, qoşaq canlı yayıma və mən buna kimi rəylərə diqqət yetirim. Deməli, sizlə necə əlaqə saxlamaq olar? Bizim regionlar üçün nömrəmiz var. Hər regiona uyğun nömrəmiz var. Hansı regiondansınızsa, deməli, həmin nömrə üzrə müraciət edə bilərsiniz. Amma ümumi layihə nömrəsindən söhbət gedirsə, ümumi əgər bilmirsinizsə ki, hansı rayonda necə müraciət edəyəsiniz, ümumi nömrəmiz, layihə nömrəmizə də 224-18-00-a müraciət edə bilərsiniz. Amma belə ümumən deyə bilərəm ki, Gəncəbasar zonası 242-18-00 Gəncə və Qazax, Daşkəsən, Gədəbəy, Tovuz, Şəmkir, hamısı bu nömrədir. Quba, Xaçmaz bölgəsi, qərb rayonlarımız və deməli, cənub rayonlarımız bu nömrədə də 236-18-00 mərkəz zonası və şimal, yəni Şəki, Zaqatala, Qax bu bölgələr 237-18-00 və bir də Aran mərkəz zonamız isə 070-243-18-00 nömrəsi ilə əlaqə saxlaya bilərlər, qeydiyyatdan keçə bilərlər. Öməri gözləyirik, Öməri gözləyirlər iştirakçılarımız. Gələcək imtahanda bir-birlə daha yüksək görmək diləyi ilə. Hamınız hər şeyə qadirsiniz, çalışaraq ən gözəl nəticələr verəcəyinizə əminik. Bəli, inşallah.
həvəsdən düşmür uşaqlar daha da irəli. Bəli, heç kim həvəsdən düşmür. Aşağı səviyyədə olan uşaqlar heyfslənməyin. Bunlar hələ başlanğızdır. Müəyyən səviyyədəsiniz. Ümidvaram ki, gələn imtahanda yüksək pillələrə çıxarsınız. Şəkidən Baxşəliyev Cəlil təbrik eləyirəm. Necə imtahana qoşulaq? Qeyd etdiyimiz kimi bizim nömrələrlə əlaqə saxlayıb qeydiyyatdan keçə bilərsiniz. Növbəti imtahanımız noyabrın 19 və 26-sında planlaşdırılır. Aferin uşaqlar. Sonra Heydərov Murad təbriklər. Hüseynlifidən aferin. Təbrik edirəm uşaqlar. Aferin sizə daha böyük uğurlara. Rəhimov Ömər təbriklər. Ömər təbrik edirik. Ömər səni təbrik edirlər. Gözləyirik Ömər'i. Hörmətli bizim koordinatorlarımız. Ömər'i canlı yayımda gözləyirik. Link göndərilib mi? Ömər'ə link göndərilib mi? Niyə qoşula bilmir? Çalışın valideynlə əlaqə saxlayın. Çalışaq qoşaq. Çalışaq efirə qoşaq şagirdlərimiz onu tanısınlar. Bütün respublika onu görsün ki, Ömər kimdir, necə uğur qazanıb, onu biz görmək istəyirik. Ömər nələdir, hörmətli koordinatorlarımız. Hüseynli Fidan təbriklər. Qızıma Əliyeva Adilə. Təbriklər Ömər, halal olsun, uğurların daim olsun Ömər. Hər birinizi təbrik edirəm. Üçüncü siniflər necə baxaq? Üçüncü siniflər deməli YouTube kanalımızda var. Baxa bilərsiniz. Artıq bitib. Bundan qabaq üçüncü siniflərdir. Amma orada qalır. Kanalda var. Rahat şəkildə baxa bilərsiniz. Təbrik edirəm Murad balamı. Uğurlarım bol olsun Ömər. Təbriklər Ömər balamız. Maşallah olsun Ömərə. Hər birinizi təbrik edirəm uşaqlar. Allah hər birinizə zehin açıqlığı versin. İnşallah. Ömər bala Allah qorusun səni. Qubadan ekspert təhsil mərkəzi olaraq uşaqlarıma uğurlar arzu edirəm. Sizinlə fəxr edirəm. Hamınızı təbrik edirəm uşaqlar. Halal olsun. Əlasız uşaqlar. Ömər, Aylin, hər ikinizi təbrik edirəm. Svetlana müəllimə təşəkkür. Murad bilər canlıya. Murad qoşulmaq istəyir canlıya. Murad Lənkərandan Murad qoşulmaq istəyir. A səviyyəsinin şagirdidir. Özü könüllü şəkildə qoşulmaq istəyir. Qorun qoşaq. Muradı qoşaq. Problem deyil. Ömər qoşulana qədər, yəni çalışaq onu da qoşaq. Murad özü təklif eləyir, təşəbbüs göstərir ki, mən Lənkərandan qoşulmaq istəyirəm. Hörmətli koordinatorlarımız, imkan varsa Muradı qoşa bilərik. Hə, məlumat gəldi koordinatorlarımızdan. Deməli, qoşulacaq Ömər. Sadəcə olaraq biraz internet problemləri var, valideyn qeyd eləyib. İndi onu həll edib qoşulacaqlar. Bəli, gözləyək. Onsuz da bizim son canlı yayımızdır. Heç bir problem yoxdur. Gözləyəcəyik Öməri. Ona qədərsə Murad təşəbbüs göstərib, hörmətli koordinatorlar. Çalışın Murada göndərin, Muradın valideyninə. Deməli, A səviyyəsində qərarlaşıb, Heydərov Murad Xəqanioğlu. Heydərov Murad Xəqanioğlu. Göndərin ona bizim yayım linkimizi 4-cü siniflər üçün. Bizim yayım linkimizi göndərin. Çalışaq, onu qoşaq efirə və ürək sözdən desin. Çünki özü təşəbbüs irəli sürür. Bizə də maraqlı gəldi. Bir Lənkərandan bizim bir balaca şagirdimiz əgər belə özü həvəslidirsə və cəsarət göstərmək istəyirsə, biz də təbii ki, ona bu şansı yaradaq. Təbriklər bütün şagirdlər. Ömər uğurların bol olsun hər zaman. Ömər, Aylin hər ikisi Şəki 10 nömrəli məktəb şagirdi. Hə, nə gözəl, çox gözəl, çox gözəl. Buradan 10 nömrəli məktəbə salamlar göndəririk. Şəki 10 nömrəli məktəb.
Başda təbii ki direktor olmaq şərtilə bütün müəllimləri Şəkdə də Şəki müəllimləri üçün də təlim müəllimimiz olacaq. Gələcək inşallah ora. İndən təşəkkür edirəm ki, onların şagirdləri belə yüksək nəticələr əldə ediblər. Hər birinizə uğurlar uşaqlar. Müəllimlər çox sağ olsunlar. Əziyyətləri böyükdür. Hər birinizi addım addım daha yüksək pillələrdə görərik uşaqlar. İnşallah. Muradın deməli valideyni çox xahiş edirik. Deməli bizim nömrəmizə koordinatorumuzun layihənin koordinatorunun nömrəsinə yazın. Murad linki gözləyir. Gəlin belə danışaq. Hörmətli valideyn, onda mən sizə nömrəni deyim buradan. Sıfır ekranı da gətirə bilərik hətta. Bizim koordinatorumuza yazın. Hal-hazırda onda var. 070-223-18-00 223-18-00 nömrəsinə yazın. İndi rəy bölməsində də qeyd edeyim. Ora yazın. Baxın, bura yazdıq. 223 rəy bölməsində 18-00. Bu nömrəyə yazın zəhmət olmasa. Bu nömrəyə yazın, sizə link göndərilsin. Yaxşı mı? Yazın bu nömrəyə və bizim layihəmizin baş koordinatoru sizə link göndərsin və qoşulun. Murad Heydarov qoşulacaq. Yazın o nömrəyə və sizə link göndərilsin. Tamam mı? Sonra Şəki Büllur Abdulsəlimli 10 nömrəli məktəb deməli Aylin Ömər Uğurlar. Deməli Şəki. Görürsünüz Şəkinin şagirdi. İki şagirdi yüksək nəticə göstərir. Biri Qədirova, Aylin Qədirova, Aylin Ramil qızıdır. 45 bal toplayıb. A səviyyəsində qərarlaşıb. Biri də Rəhimov Ömər Şakir oğludur. O da 49 bal toplayıb. Və qeyd edirlər ki, hər ikisi Şəki 10 nömrəli məktəbin şagirdləridir. Sevda Qədirova yazır. Şəki 10 nömrəli məktəbin direktoru Büllur Abdulsəlimli və sinif rəhbəri Svetlana Bəkirova. Rəhimova Ömər və Qədirova ilə uğurlarınız bol. Çox sağ olun bunu da yazdığınıza görə tanıdıq. Buradan görürsünüz məktəbin direktoru Büllur Abdulsəlimli. Təbrik edirik. Həqiqətən çox gözəl Büllur xan məktəbiniz var və şagirdləriniz belə nəticə göstərir. Həmçinin də Svetlana Bəkirova. Svetlana müəllimə sizi də təbrik edirik. Sizin bax, şagirdləriniz belə yüksək nəticə göstərir. Təbii ki, bu böyük uğurdur. İnşallah Şəkidə bizim təlimlərimiz olacaq. Siz də o təlimlərə iştirak edərsiniz. Daha çox insanlara çatdıraq. Hörmətli Muradın valideyni bir daha xat, yəni qeyd eləmək istəyirəm. Qoşula bilirsinizsə bizim bu nömrəyə, qeyd olunan nömrəyə yazın mütləq. Qısa zamanda yazmağa çalışın ki, sizi qoşaq. Və yaxud da ki, bu A səviyyəsində olanlardan və yaxud da ki, Babulitsey səviyyəsində Hüseynli Fidan. Kim qoşulmaq istəyir bunlardan? Kim qoşulmaq istəyirsə yaza bilər bu nömrəyə qoşaq, uğur qazanmışaq. Bəs A səviyyəsində olan şagirdlərimizdən kim istəsə könüllü şəkildə qoşula bilər. Çalışırıq ki, Ömər də qoşulsun, biraz gözləyirik. İnternet problemi həll olunsun, həmən daxil olacaq. Ömər, əsas bizə Ömərin fikirləri maraqlıdır, önəmlidir. Çünki Ömər digər şagirdləri üstələyib, ayın ən yaxşısı olub. Yəni, 50 sualdan 49-una düzgün cavab verib. Təsəvvür edirsinizmi? Yəni,
15 Azərbaycan dilindən düz yazıb, 15 riyaziyyatdan, 9 həyat bilgisindən və 10 məntiqdən. Bir səhv olub, yəni həyat bilgisindən 10 sualdan 9-una düzgün cavab yazıb. Görün, bu necə bir möhtəşəm nəticədir təbii ki. Uşaqlar, sizi canlıda görmək istəyirik. Bəli, gözləyirlər, Ömər də gözləyirlər. Biraz da səbir edək. Hər halda ola bilər ki, kimsə canlı yəmdə baxmasa belə, sonra linkimiz qalacaq. Baxacaqlar, yəni tanımaq istəyirlər ki, görə bu Ömər kimdir. Biz ikinci siniflərin nəticəsini açıqladıq və sonda ayın ən yaxşı şagirdini də orada müəyyənləşdirdik və onu da canlı yayımda efirə qoşduq. Efirə qoşduq, ürək sözlərini dedi və tanıdı geniş ictimaiyyət ikinci siniflər arasında. İndi mənə məlumat verirlər ki, daxil olmağa çalışırlar. Baxaq görə kim daxil ola biləcək. Biraz internet məsələsi var deyə. Hə, Muradı qoşaq. Murad hazırsa qoşaq. Həmin linkə daxil olun. Ad soyad qeyd eləyin. Murad Heydarov kimi. Qeyd eləyin. Murad Heydarov kimi. Biz də onu efirə alaq. Qoşulun linkə. Yox, görsəmir hal-hazırda. Linkə qoşula. Qoşulacaq indi. Çox maraqlı. Bir neçə valideynlər də qoşulmaq istəyir. Amma əsas təbii ki, çox istəyərdi ki, çox-çox istəyərdi ki, Murad qoşulsun. Daha doğrusu Ömər qoşulsun. İndi Murad da qoşula bilsə qoşulsun. Amma ən vacibi Ömər qoşulsun. Ömər qoşulsun və maraqla gözləyirik. Görək Ömər qoşula biləcəkmi? Başa düşürük. Rayon yeridir, internet problemləri olur. Şəhərdə belə internet problemləri tez-tez rastımıza çıxır. Texniki məsələlərdir. Anlayışla qarşılayırıq. İnşallah ki, alınar qoşulması. Canlı yayıma qoşulub təəssüratlarınızı bizlə bölüşməyin səbəbini görürsünüz. Biz də görmək istəyirik açığı. Görək kimdir bu şagirdlərimiz? Bizə də çox maraqlıdır. Həqiqətən onlar uğur qazanmış şagirdləri. İkinci və üçüncü siniflər üzrə aynən yaxşı şagirdləri qoşuldular canlı yayıma. Biz onları gördük. Ürək sözlərini dinlədik. Bizə də çox xoş oldu onları tanımaq. İkinci siniflər arasında ayın ən yaxşı şagirdi adını qazandı Şəmkirdən Əhmədli Cavidan və üçüncü siniflər arasında isə ayın ən yaxşı şagirdi adını qazandı Qəhrəmanlı Aysun. Bu şagirdlərimiz ayın ən yaxşı adını qazandılar. Aha! Qoşuldular bizim. İki şagirdimiz birdən qoşulub. Deməli, Qədirova Aylin. Qədirova Aylin qoşulub. Şəkidən, 10 saylı məktəbdən. Gəlin, öncə Aylini dinləyək. Sonra da Rəhimov Ömər qoşulmağa çalışır. Onu da görəcəyik. Mən efirə daxil eləyim. Səs gecikməsi ola bilər. Biraz öncə məni dinləyin. Tamam mı? Dinləyin. Sonra deməli, danışmağa başlayarsınız. Aylini hal-hazırda qoşmağa çalışaq. Deməli, axşamın xeyir olsun, Aylin balamız.
Səni bu doğum münasibətilə təbrik edirəm. Buyur, ürək sözlərini bizlə bölüş. Başda onu verən məktəbin direktoru Bilur müəllimi salamlayıram. Ona çox minnətdarlığımı bildirirəm. Çünki bizə çox yaxşı münasibət bildirib. Həm də sinif rəhbərim Svetlana Bəkirovaya da çox təşəkkür edirəm. Çünki o bizə böyüdü. Yəni təşəkkür edirəm. Hər bir dərsləri o öyrədib bizə. Mən indi bu nəticəni heç bir zaman toplaya bilməzdim. Yaxşı müəllimim var. Ömər də təbrik edirəm. Sinif yoldaşım. O lisey səviyyəsi olub. Sinif yoldaşımdır. Təbrik edirəm. Onun da ürəkdə. Siz də sağ olun ki, bunları yaratmışsınız. Lap yaxşı. Sən mənə deyirəm, Aylin. Çox sağ ol, qızım. İndi sən mənim bir sualıma cavab ver görüm. Bax, sən növbəti imtihanda Öməri keçib Respublika üzrə aynən yaxşı şagird ola bilərsən, yoxsa yox? Bəli, ola bilərəm. Bunun üçün nəyin əməlisən? Bunun üçün çox oxumalıyam. Bu səbər əgər A səviyyəsində yüksəlmişsən. Digər şagirdlərə təbrik edirəm. Y səviyyəsində olanlarda D də, S də, B də, A da, liseydə olan şagirdlərə təbrik edirəm. Sizə də çox sağ olun. Neynəsinlər ki, uğur qazansınlar? Onlar çox oxumalıdır. Əgər çox oxusalar, A səviyyəsinə, lisey səviyyəsinə çata bilərdilər. Əgər az oxusalar, çata bilməzdilər. Ona görə, məsələn, sinif rəhbərinin, müəllimin verdiyi tapşırığı yerinə yetirməli. Yerinə yetirməli və başqa testləri də almalı, işləməlidir. Yaxşı qızım, sənə bir dənə son sualımı verim. De görüm, suallar necə idi? Suallar yaxşı idi, asan idi. Əgər mən oxusaydım, biraz da mənə asan gələ bilərdi. Yaxşı, oldu qızım, uğurlar olsun sənə. Təbrik edirik. Sən gələn ay litsey səviyyəsində gözləyirik. Çox sağ olun, inşallah. Sağ ol. İnşallah. Sağ ol. Muraddır ekranlarda. Murad, sənə təbrik edirik. Axşamın xeyir olsun. Sən də bir yaxşı nəticə göstərmisən. A səviyyəsində 45 bal. Lənkərandan buyur, sən dinləyirik, ürək sözləri və eşidək. Mən öncəliklə məktəbim Nərman Nərmanov olmaqla direktorumuza Yusif müəllim və bizim sinif rəhbərimizə Ayşən müəllimə sevgilərimi göndərəm. Valideynlərim də bu yolda mənə az dəstək olmadı. Onlar hər zaman mənim yanımda durdular. İndi isə gəldiyim yol onların sayəsindədir. Bu gün həm də mənim babamın günüdür. Babam günüdür. Bu balı babama həsr etmişəm. Afərin, afərin. Təbrik edirik. Sən də babanı təbrik edirik bu canlı yayımda. Baban çox xoşbəxtdir ki, öz nəvəsinin nəticəsinlə onu bütün artıq Respublika ad günü münasibətində təbrik edir. Afərin sənə. Sağ olun. İndi sən də görüm, gələn ay Respublika üzrə aynən yaxşı şagirdi seçilə biləcəksən, yoxsa yox? Məncə, inşallah gələn ay litkey bölməsinə çıxa biləcək. Burada hər kəsin hədəfi litkeyə çıxmaq deyil. Hələ
onların bir üstündeki pilləyə çıxmaqdır. Və belə getdikcə daha çox uğurlar əldə olsun. Əla, bax bunu çox düzgün dedin. Çox düzgün dedin. Afərin, afərin Murad. Murad, təbrik edirik. Çox sağ ol. Sənə növbəti imtahanlarda uğurlar arzulayırıq. Və beləliklə Murad da dinlədi. İki şagirdimizin fikirlərini fikirlərlə tanış oldunuz. Ömər'i biz əslində Ömər'i görürük ekranda, sadəcə olaraq qoşulub telefon qoşulu deyil. Yəni ümumən daxil olub canlı yayıma, amma görünür internet problemi var. Bir daha son olaraq dəqiqləşdirməyə çalışaq ki qoşula biləcəkmi? Dəqiqləşdirə hörmətli koordinatorlarımız, bir daha dəqiqləşdirin. Ömər qoşula bilirmi? Ömər qoşula bilirmi? Mən də rəyləri oxuyum. Cavidan, Aysun, Ömər, hərbizi təbrik edirəm. Sizə kimi şagirdlər tanımaq çox ürək açan bir şeydir. Bir neçə şagirdə həvəs mənbəyi olsun. Ay, maşallah, Allah qorusun səni, Aylin bala. Əla, maşallah, təbriklər gözəlim. Uğurların bol olsun. Afərin sənə, ağıllı Aylin. Çox şad olduq Aylin. İnşallah daha yüksək pilləyə çıxasan. Əla, quzum. Şəkinin şirin ləhcəli Aylini yazırlar. Çox gözəl. Uğurlar Aylin quzu. Təbriklər Aylin. Hər kəsə təbrik edirəm. Uğurlarınız bol olsun. Xoş gəldin Murad. Təbriklər Murad. Təbriklər Murad bala. Yaşına baxmayaraq fikrini düzgün ifadə edə bildiyi üçün çox minnətdarıq Murad. Təbriklər Murad. Ömər balamızı da görək. Təbriklər Murad, səni və babanı təbrik edirik. Hamınıza afərin, səsləri həmişə yüksəklikdən gəlsin. Əslində görürük biz, sadəcə olaraq yəni cihazınız yəqin ki, internetə görə hər halda qoşula bilmir. Qoşula bilməyib. Çıxıb yenidən girsinlər onda bir daha. Bir daha linkimiz vasitəsilə çıxın. Yenidən girin. Ömər, yenidən girin. Təzdən görək qoşula bilirsinizmi? A səviyyəsinin iki şagirdi danışdı. İndi çalışaq, Ömərə də qoşaq, görək qoşa biləcəyikmi? Ömər də danışsa, tam bir ideal bir, belə deyək, layihə kimi, layihənin nəticəsi kimi işi təqdim eləyə bilərik. Amma deyəsən, demək, internet problemi hər halda var. Çünki bəlkə mikrofonu atasınız, mikrofonu və kameranı açıq qoyasınız. Bəlkə mikrofon kameranı bağlı qoymuşsunuz. Orada üstündən xət varsa bağlı şəkildə girmişsiniz. Ona görə də onu nəzərə alın. Mikrofon və kameranı açıq vəziyyətdə saxlayın. Çünki burada göstərir ki, mikrofon və kameraya bağlantı götürə bilmir.
YouTube. Ona görə də görə bilmirik. Yəni biz nə görüntünü, nə səsi görə bilmirik. Çalışın ki mikrofon və kamera açıq şəkildə olsun. Mikrofon və kamera açıq şəkildə olsun. Mikrofon və kamera deməli yoxdur. Yəni bağlantı qura bilmir. Linkə girməmişdən də öncə linkə girərkən də orada qeyd olunur, mikrofon və kamera səsi olur. Onu açıq saxlamaq lazımdır ki, rahat şəkildə qoşula biləsiniz. Mikrofon və kameranın qoşulmadığı bildirilir hal-hazırda burada studiyamızda qeyd olunur. Dördüncü sınıflar. Aha. İki Rəhimov Ömər görünür burada. İki bax cihazdan hətta görünür. Amma heç birinin qoşulması yoxdur. Ya bu internetlə bağlı ümumi problemdir, ya da ki açılmır. Mikrofon və kamera çox təəssüflər olsun ki görsənmir. Heç birində görsənmir. Ayın birincisi olan şagirdləri və əziyyət olan müəllimləri təbrik edirik. Təbriklər. Büsatı görək Qubadan. Aha, Büsat. Qubadan Büsat. O hansı səviyyədədir? Ha, B səviyyəsindədir. Qubadan Osmanlı Büsat Heybətoğlu 37 balla B səviyyəsindədir. İnşallah bir gün gələr. Qalbi təbrik edirəm. Biz də qoşulmaq istərdik. Əliyeva Adilə qeyd edir. Əliyeva Adilə. Şəmkirdən Əliyeva Adilə. Qoşaq. Zəhmət olmasa bizim koordinatorumuza yazın. Baş koordinatorumuza yazın. 223-18-00 o nömrəyə yazın. Sizə linki verək. Qoşulun. Şəmkirdən Əliyeva Adilə qoşulmaq istəyir. Zəhmət olsa bu nömrəyə yazın. Yazdım, ekrana da yazdım, çıxartdım. Bu nömrəyə yazın, sizə link göndərilsin, siz də dinləyək. A səviyyəsi, Əliyeva Adilə, onu da dinləyək. Əliyeva Adilə də qoşulmaq istəyir. Daha bir şagirdimizin fikrini alaq. Təbii ki, bizə də maraqlıdır. Ümumiyyətlə, bizə də çox xoşdur ki, şagirdlərimiz aktivlik göstərirlər. Aha, yazsın. Adilənin valideyni də yazsın. Onu da qoşaq. Adilənin də valideyni yazsın. Daha bir şagirdimiz. Görək, Adilə nə deyir? Adilə qızımız 44 bal A səviyyəsi.
Nəzərə alırıq şagirdlərin istəklərini. Ona görə indi və 4-cü siniflərdir deyə canlı yayımızı belə uzada bilirik. Çünki bundan sonra canlı yayımız yoxdur. Təbii ki, 2-ci və 3-cü siniflər olsaydı vaxt məhdudiyyəti yaşayacaqdıq və məcbur olacaqdıq canlı yayımı bitirməyə. Amma hal-hazırda çalışırıq ki, istəyirik ki, Ömər balamız da qoşulsun. Çalışırıq. Həmçinin də Adilə Əliyeva. Hə, Ömərin valideyni yazıb ki, internet zəifdir deyə kameranı bağlayıblar. Hə, ola bilər, internet zəifliyinə görə. Eyb yox, eyb yox. Onda Ömər internet zəifliyinə görə təəssüf ki, qoşula bilmədi. Əvəzində onun sinif yoldaşı Aylin qoşuldu. Ömər də təbrik elədi. Hər halda ümumən 10 saylı məktəbi təmsil etdilər. Bəs Adilə Əliyeva qoşula bilirmi Şəmkirdən? Onu da dəqiqləşdirək. Aha, Ömər qoşula bildi nəhayət. Nəhayət Ömər qoşuldu. Ömər qoy bizi dəqiqə Ömər sən tez daxil eləyək. Və axşamın xeyir olsun Ömər, axşamın xeyir olsun. Nəhayət ki səni gözlədik, səbr etdik. Bu sənin uğurun olduğuna görə biz istədik ki səni dinləyək. Səni bütün isim layihəsi adından təbrik eləyirik. Sənin simanı gördük, çox sevindik. Biz də mübarizə aparırıq. Görürsünüz, biz də vaz keçən deyilik. Sən də sağ ol, valideynlərinlə sağ olsun ki, vaz keçmədiniz, bu layihəyə qoşuldunuz. Və səni təbrik eləyərək, ürəkdən təbrik eləyərək sözü sənə verib, buyur, nə ürək sözlərin var, de bizə. Mən Şəkər Rəşid bəy Əfəndiyev adına 10 nömrə tam orta məhdən 4-a sinif şagird deyəm. Birinci burdan Svetlana Bəkirova müəllimə və mənim üstümdə işləyən digər müəllimlərimə təşəkkür edirəm. Sizə də təşəkkür edirəm ki, belə bir layihə yaratmışsınız. İbtidai sinif şagirdlərinin qarşılarına hədəf qoymaqları üçün. Yəni, hər ibtidai sinif şagirdi mənim kimi bu sevinci yaşaya bilər. Əgər çoxsa, yəni, çox çalışsa. Aha, bax sən de görüm necə oldu ki, ümumiyyətlə gözləyirdin ki, sən belə yüksək nəticə əldə edərsən? Həqiqətən yox, gözləmirdim. Bəs necə oldu ki, belə yüksək bal topladın 50-dən 49? Çünki çox test işlədim, çox oxudum, yəni. Çox testlərimə nəzər saldım, çox diqqətli oldum və nəticəsində də bu sevinci əldə elədim. Afərin, afərin. İndi sən de görüm, bir tövsiyə olaraq, bax, digər 4-cü sinif şagirdlərinə nə məsləhətin, nə tövsiyən var? Onu deyə bilərəm ki, mən də oxuyuram, yəni mən də test işləyirəm, bu istəyə çata bilmişəm, bu sevinci yaşaya bilirəm. Bu hər bir 4-cü sinif uşağı eləyə bilər. Çünki əlimizdə çox gözəl vəsaitlər, kitablar, yəni buradan qayda oxuyursan, orada gedib test işləyirsən, başa düşürsən, əsas da hər şey başa düşməkdir. Sən nə qədər oxusan da başa düşməsən, o sənə xeyri yoxdur. Yəni, mən də bu qaydalara əməl edərək bu sevinci yaşayıram. Afərin. Əla. İndi bir də suallarla bağlı fikirlərini deyə Ömər. Yəni, sualları tanış olanda imtihana gəldin, necə sualları xoşuna gəldimi, maraqlıydı mı, asan idi mı, çətin idi mi, bununla bağlı fikirlərini dinləyək.
Mənim üçün çox asant idi həyat bilgisindən başqa. Biraz keçmədiyimiz suallar düşmüşdü. Amma başqa hamısı çox asant, başa düşdüyüm tərzdə idi. Əla. İndi sən bilirsən də artıq zirvəyə çatdın, aynən yaxşısan. İndi sənin artıq hamı tanıyır respublika üzrə, hamı sənə baxacaq, özünə nümunə götürməyə çalışacaq, səni özünə rəqib görəcəklər. Bəs gələn ayda bu uğurunu təkrarlamaq asan olacaq yoxsa səncə çətin? Mən əslində asan duasıdır. Çünki mən eləyə bilmişəmsə və digər uşaqlar da eləyə bilirsə, mən də eləyə bilərəm. Digər uşaqlar da eləyə bilər. Məsəl üçün, E səviyyəsində olan uşaqlar gələn dəfə D-yə qalxa bilərlər biraz. Daha çox çalışır. D-də olan uşaqlar C-yə, C-də olan uşaqlar B-yə. Bilək görək də, amma sənin yaman rəqiblərin olacağı. Məsələn, bilirəm ki, bir çox rayonlardan deyirlər ki, əşi, mən Öməri görünə keçəcəm. İndi Ömər gözləsin, gələnə görək Ömər olacaq, yoxsa mən olacaq? Görərəm. Gələn dəfəki imtahanda görərik. Görək, görək. Görək inşallah. Təşəkkür edirik Ömər sənə. Minnətdarıq. Çox sağ ol. Valideynlərinə də təşəkkür edirik. Sənə gələcək imtahanda Çok uğurlar sağ olun. arzuluyorum. Bir daha səni bütün şagirdlərimiz, müəllimlərimiz və isim layihəsi adından təbrik edirik. Çok sağ olun. Sağ ol, hələlik. Təşəkkür edirik sənə. Sağ ol. Əziz izləyicilərimiz, nəhayət Öməri də qoşa bildik. Gördüyünüz kimi bu yüksək nəticəni toplamış şagirdimiz necə rahat şəkildə öz fikirlərini izah elədi. Çox sayılı rəylər var. Burada da oxuyuruq. Xoş gəldin Ömər. O qədər yazıb. Qeyd olunub ki, canlı yayın YouTube-a yerləşdim. Bəli, həmin link qalır. Yenidən baxa bilərsiniz rahat şəkildə. Xoş gəldin Ömər. Bayaqdan səni gözləyirik, sonunda gəldin. Ürəkdən səni təbrik edirik. Valideynlərin fəxrisən, sənə yazırlar Ömər. Təbriklər Ömər, uğurların bol olsun. Halaldır. Xoş gəldin Ömər. Ay maşallah. Hal olsun sənə. Biz də sənin sevincinə şərik olduğumuz üçün çox məmnunuq. Təbriklər Ömər. Sonra halaldır. Əziz sinif yoldaşımı təbrik edirəm. Sevda Qədirova. Maşallah Ömər hal olsun. Uğurlarım bol olsun ağıllım. Təbriklər Ömər. Afərin hal olsun sənə. Balamızın cavabı da özü kimi şirindir. Çox gözəl. Hər birinizə də təşəkkür edirəm. Xüsusilə bu sona qədər izləyənlərə səbr etdik. Mübarizə apardıq və Öməri də dinlədik, sizə tanıtdıq. Hər biriniz Öməri tanıdınız ki, bu aynən yaxşı şagirdimiz kimdir? Və beləliklə də artıq biz nəhayət canlı yayımımızı yekunlaşdıra bilərik. Hamınıza çox təşəkkür edirəm. Elə yeri gəlmişkən də elə Ömərin də valideyn yazıb hamınıza çox təşəkkür edirəm. Biz də sizə təşəkkür edirik, hörmətli valideyn. Mübarizə aparmaq lazımdır sona qədər nəticə əldə etmək üçün. Bax eləcə də necə ki biz sizdi bizdi çalışdıq, Öməri efirə qoşa bildik, onu bütün respublikaya tanıda bildik. Bax bütün şagirdlərimiz də cəhd eləməlidir, çalışmalıdırlar. Y-dədirsə D-yə qalxmağa çalışmalıdır. Ömər dediyi kimi D-dədirsə C-yə. Hərə bir balaca çalışsa özlərinin də uğurları artacaq və nəticə itibarilə təhsilimizin də keyfiyyəti artacaq. Respublikamızda bu təhsilin keyfiyyətnamə daha da irəli gedəcək və Azərbaycan da bir dövlət olaraq digər dövlətləri üstələməyə başlayacaq. Sağ olun, əziz bizim dinləyicilərimiz, tamaşaçılarımız, həmçinin şagirdlərimiz, müəllimlərimiz və valideynlərimiz. Gecəniz xeyrə qalsın, növbəti canlı yayınlarda görüşənə qədər.